Yenə bütün dünya gəlir mənim üstümə. Bütün qayalar sanki sıxılır köksümə. Yazdığım cümlələrim ağır beynimə. Nə kimdənsə eski, nə də üstünə. Mən görünürəm deyəsən fərqli biçimdə. Ölü xəyalların torpaq atıram üstünə. Qalmışam elə bir odalov içində. Qarışıq duyğular yığışıb üstümə. Dərində sağ qalıb dayazda boğuldum. Bilmirəm var olub nədən doğuldum. Bilmirəm çıxışı harda axtarım. Bilmirəm tamamam ya qalmışam yarım. Anladım bədbəxtlik vermir fürsət. Yanımda olanı eləyim xoşbəxt. İrəlidə geridəyəm ya sağda solda. Özümü də qoymuşam mən yarı yolda. Zülmətdədir ruhum tamam. Qaranlıqdır hər tərəf, hər yan. Mübarizəm özümün özümlə. Doğruyu öldürmüşəm yalan sözümlə. Yaxşı ki var sevən birisi yanımda. Gülüşünü qoruyaram çıxsa canımda. Dolaşır qarış qarış damarımda. Nikotindən daha çoxdur qanımda. Yoxa çıxsın qulağındakı uğultu. Dayansın bu dərinlərdəki vəsvəsə. Cismim aciz qalıb, ruhum yoruldu. İçimdə ölənlər verib səs səsə. Azalır doğrularım, artır yanlışım. Gəlir üst üstə qarışır səf-səfə. Sağ ikən dəyərsiz olan insanın öləndə məzardaşı niyə olur dəbdəbə? Yoxa çıxsın qulağımdakı uğultu. Dayansın bu dərinlərdəki vəsvəsə. Cismim aciz qalıb, ruhum yoruldu. İçimdə ölənlər verib səs səsə. Azalır doğrularım, artır yanlışım. Gəlir üst üstə qarışır səf-səfə. Sağ ikən dəyərsiz olan insanın öləndə məzardaşı niyə olur dəbdəbə?